auditoriya qarşısında çıxış etmək üçün zat alilərini dəvət etmək istəyirəm. Təşəkkür edirəm. Hörmətli xanımlar və cənablar, ilk öncə mən pandemiya səbəbindən 2 illik fasilədən sonra Xəzər Neft və Qaz sərgisinin yenidən başlanmasına görə təşkilatçılara təşəkkürümü bildirmək istərdim. Şadam ki, bugün bütün dünyadan gəlmiş qonaqlarımız bura toplaşıb. Ümid edirəm ki, Neft və Qaz sərgisində və Bakı Enerji Həftəsində keçiriləcək müzakirələr enerji təhlükəsizliyi və enerji ehtiyatlarının şaxələndirilməsi kimi mühüm məsələlərlə bağlı diyaloqu gücləndirəcək. Azərbaycan müstəqillik illərində öz enerji təhlükəsizliyinə sərmayə yatırıb və daxili bazarda tələbatları tam təmin edib və sayı artan ölkələrin enerji təhlükəsizliyində get-gedə daha mühüm rol oynamağa çalışır. Müstəqilliyimizin ilk illərində vəziyyət belə olmuyor. Həmçinin bildirmək istərdim ki, artıq 27-ci dəfədir keçirilən Xəzər Neft və Qaz sərgi və konferansı qlobal enerji şirkətlərinin o vaxt müstəqilliyini yenicə qazanmış, bir çox çətinliklərlə üzləşmiş, ərazisinin əhəmiyyətli hissəsi işğal olunmuş və bir çox çağırışlarla üzləşmiş Azərbaycana diqqətinin cəlb edilməsində çox əhəmiyyətli rol oynayıb. Bu səbəbdən Xəzər Neft və Qaz sərgisi təşkilatçılarının rolu həqiqətən çox vacib idi ki, diqqəti və sərmayələri cəlb etmək mümkün olsun. Bu konferansın keçirildiyi ilk ildən etibarən Azərbaycan özünün dünyaya açıq olduğunu elan etdi. Biz elan etdik ki, biz Xəzər dənizini əməkdaşlıq və sərmayələr məkanı kimi görmək istəyirik. Xəzərin neft və qaz yataqlarına yatırılan ilk xarici sərmayələr bizim tərəfdən və tərəfdaşlarımız tərəfindən təmin edilmişdi. Lakin söylədiyim kimi, həmin vaxt enerji təhlükəsizliyi tam təmin edilməmişdi. Elektrik enerjisinin və qazın təchizatında fasilələr yaranırdı. Enerjinin verilməsi dayanırdı. Biz ürəkdən çalışmağa başladıq ki, öz enerji təhlükəsizliyimizi təmin edək. Bu iş icra olundu. Eyni zamanda paralel olaraq biz neft hasilatını artırmaq və beynəlxalq bazarlara çatdırmaq məqsədi ilə beynəlxalq sərmayədarlarla, dünyanın aparıcı enerji şirkətləri ilə fəal işləyirdik. Ötən əsrin sonunda fikrimcə mühüm hadisə baş verdi. Azərbaycandan Gürcüstanın Qara dənizdəki Supsa limanına gedən birinci neft boru kəmərinin açılışı baş tutdu. Bunun sayəsində biz ixracı başlaya bildik və bir çox ölkələrin tələbatlarını təmin etdik. Eyni zamanda biz tərəfdaşlarımızla birgə qaz yataqlarının, xüsusən də dünyada ən iri qaz yataqlarından biri sayılan Şahdəniz yatağının kəşfiyyatına başladıq. 2007-ci ildə Bakı-Tbilisi-Ərzurum qaz boru kəməri istismara verildi və Azərbaycan qazı ilk dəfə olaraq Türkiyə və Gürcüstanın regional bazarlarına nəql olunmağa başladı. Bir il əvvəl isə 2006-cı ildə biz Xəzər dənizini Aralıq dənizi ilə birləşdirən Bakı-Tbilisi-Ceyhan neft boru kəmərinin ikincisinə müvəffəq olduq. Həmin vaxt və indi də fikrimcə o, əlamətdar hadisə idi. Bu, neftin beynəlxalq bazarlara çıxarılmasında yeni marşrut, yeni mənbə idi. Həmin vaxtdan etibarən Bakı-Tbilisi-Ceyhan və Azərbaycanın bütün digər enerjinin nəql olunması infrastrukturu hər hansı fasilə olmadan istismar olunur. Bu, əlbəttə ki, proqnozlaşdırmanın, etibarlılığın və bu cür nəhəng, texniki və maliyyə baxımından çətin infrastruktur layihələrinin icrasında bacarığımızın təzahürüdür. Həmçinin bu layihələr çox mürəkkəb siyasi mühitdə həyata keçirilmişdir.
Bu regional enerji təhlükəsizliyi məsələlərinə aid olan mühüm tarixi hadisə idi. Əlbəttə ki, o Azərbaycanla, onun qonşuları Türkiyə və Gürcüstan arasında regional əməkdaşlığı gücləndirdi. Bununla belə planlarımız bundan da böyük idi. Təbii ki, biz Azərbaycanın nəhəng qaz ehtiyatlarını istifadə etmək istəyirdik və əlbəttə bu məqsədlə bizə yeni boru kəməri lazım idi. Mən deyərdim ki, 21-ci əsrin boru kəməri Cənub qaz dəhlizinə ehtiyac duyulurdu. Cənub qaz dəhlizinin 2020-ci ilin sonuncu günündə uğurla tamamlanması ümumi iradəmizi, komanda daxilində işləmək və böyük uğurları qazanmaq bacarığımızı nümayiş etdirir. Bir çox ölkələrdən keçən, dənizin dibindən tutmuş uca dağ zirvələrinə qədər gedən 3500 kilometrlik vahid boru kəmərləri sistemi qüdrətimizin və dostluğumuzun təzahürüdür. Buna görə Azərbaycanın ilkin mərhələdə başlatdığı enerji layihələri regional əməkdaşlıq üçün çərçivə yaratdı və onlar hazırda qlobal enerji layihələrinə çevrilib. Cənub qaz dəhlizi fərəhlənə biləcəyimiz layihədir. Eyni zamanda o bizə nəhəng şah dəniz qaz kondensatı yatağında hasilatı artırmağa imkan yaradır. Bu artıq baş verdi. Cəmi 1 il 5 aydır ki, Azərbaycan həmin tamamilə yeni, müasir infrastrukturdan öz qaz ehtiyatlarının nəqlində istifadə edir. Avropa qitəsində təbii sərvətlərimizlə bağlı fəaliyyətimizin genişləndirilməsi həm bizim, həm də tərəfdaşlarımız üçün zəruridir. Biz hasilatın və ixracımızın artırılmasına müvəffəq olduq. Ötən il Azərbaycan 22 milyard kub metr təbii qaz ixrac etmişdi. Bu il gözlənilir ki, həmin rəqəm 24 milyard kub metr olacaq. Gələn il o daha da çox olacaq. Göstəricilər hasilat işlərindən və Azərbaycanın Xəzərdəki sektorunda yerləşən digər yataqların istismarından asılı olaraq fərqli ola bilər. Bizim qaz potensialımız yalnız Şah dənizlə məhdudlaşmır. Digər yataqlar da çox perspektivlidir. Onların bəzilərində gələn il hasilat başlayacaq. Bu, enerji təhlükəsizliyinə mühüm töhfə olacaq. Xüsusən də indiki dövrə gəldikdə, Azərbaycanın karbohidrogenlərinə olan tələbat heç zaman görünmədiyi kimi böyükdür. Məsuliyyətli ölkə kimi biz bunu nəzərə alırıq və müxtəlif səbəblərə görə çətinliklərlə özləşən ölkələri dəstəkləməyə çalışırıq. Hazırda Azərbaycanın müvafiq strukturları sayı artan ölkələrlə daim təmasdadır. Cənub qaz dəhlizinin icrası ilə məşğul olduğumuz zaman biz boru kəməri ərazisindən keçən ölkələrlə, eləcə də beynəlxalq maliyyə təsisatları, enerji şirkətləri və aparıcı ölkələrin hökumətləri və Avropa Komissiyası ilə çox sıx əməkdaşlıq qurmuşuq. Cənub qaz dəhlizinin məşvərət şurasının hər ilin fevralında Bakıda keçirilən illik toplantısı həmin komanda işinin bariz nümunəsidir. Bu ilin fevralın 4-də Cənub Qaz Dəhlizi Məşvərət Şurasının illik toplantısı keçirildiyi zaman biz anladıq ki, planlarımızın ən böyük hissəsi artıq icra olunub və Cənub Qaz Dəhlizi artıq işləyir.
İndi isə bizə sadəcə işləmək, yeni körpüləri salmaq, yeni əlaqələri qurmaq, interkonnektorları yaratmaq və Avropanın qaz bazarında fəaliyyətimizi genişləndirmək qalır. Əlbəttə ki, hazırda iyunun 1-də söhbət apardığımız zaman vəziyyət tamamilə fərqlidir və Azərbaycan qazına olan tələbat sürətlə artır. Təbii ki, biz bunu nəzərə almalıyıq, lakin eyni zamanda potensial istehlakçılar anlamalıdırlar ki, bir il ərzində qazı böyük həcmdə hasil etmək mümkün deyil. Bunun üçün bizə müqavilələr lazımdır. Biz danışıqlara başlamalı və onları sürətləndirməliyik. Biz ənənəvi tərəfdaşlar və sərmayədarlarla, eləcə də enerji şirkətləri ilə çalışmalıyıq ki, hasilat artsın. Həmçinin biz mövcud qurğuları genişləndirməliyik. Bu məsələləri biz gələn illərdə planlaşdırmırdıq, çünki Cənub Qaz Dəhlizi artıq söylədiyim kimi 3 boru kəmərindən ibarət vahid boru kəmərləri sistemidir. Onun sonuncu hissəsi trans-adriatik boru kəmərinin buraxma qabiliyyəti 10 milyard kub metrdir. İndi isə biz onun genişləndirilməsi haqqında düşünürük, çünki buna ehtiyac var. Əlbəttə, bu vaxt və çoxlu maliyyə vəsaitlərini, o cümlədən sıx əlaqələndirməni, əməkdaşlığı və bütün iştirakçı ölkələrlə fəal dialoqu tələb edəcək. Biz buna hazırıq. Azərbaycanın Energetika Nazirliyi və Dövlət Neft Şirkəti artıq bütün təlimatlarımı alıblar və onlar fəal danışıqlar aparırlar. Yeri gəlmişkən, Bakı Enerji Həftəsi gözəl fürsət olacaq, çünki həmin mühüm məsələlərin müzakirəsi üçün qonaqlarımız arasında bir çox ölkələrdən yüksək səviyyəli rəsmilər var. Eyni zamanda, əlbəttə biz Cənub Qaz Dəhlizinin komanda üzvləri, o cümlədən hökumətləri ilə fəal dialoqu davam etdirməliyik. Mən Cənub Qaz Dəhlizində iştirak edən ölkələrin Türkiyə, Gürcüstan, Bolqarıstan, Yunanıstan, Albaniya, İtaliyanın hökumətlərinə fəal əməkdaşlıq etdiklərinə görə təşəkkürümü bildirmək istəyirəm. Hazırda yeni çağırışların və tələbatların olduğunu nəzərə alaraq, əlbəttə, biz artıq digər potensial istehlakçılarla danışıqlar prosesindəyik. Lakin bunun üçün yalnız bizim səylər kifayət etməyəcək. Avropada infrastruktur, yeni interkonnektorların tikintisinə yatırımlar olmalıdır və yeni şərtlər üzərində razılıq əldə olunmalıdır. Çünki hamımız bilirik ki, qaz biznesində siz birinci qazı satırsınız, müqaviləni imzalayırsınız, sonra isə sərmayə yatıraraq hasilata başlayırsınız. Lakin bütün söylədiklərimin məqsədi ümumi vəziyyəti öz nöqtəyi nəzərimizdə təmin etməkdən ibarət idi. Bununla belə, eyni zamanda biz prosesin sürətləndirilməsi üçün əlimizdən gələni edəcəyik. Və bu artıq başlayıb. Mən həmçinin Birləşmiş Ştatların və Birləşmiş Krallığın hökumətlərinə təşəkkürümü bildirmək istərdim. Onlar enerji siyasətimizin və fəaliyyətimizin bütün mərhələlərində bizə hər zaman böyük dəstək veriblər. Həmin böyük dəstəklə biz bu nəticələrə nail ola bildik. Mən həmçinin Beynəlxalq Maliyyə Təsisatlarına, Dünya Bankına, Avropa Yenidən Qurma və İnkişaf Bankına, Asiya İnkişaf Bankına, Avropa İnvestisiya Bankına, Asiyanın İnfrastruktur və İnvestisiya Bankına, yəni Cənub Qaz Dəhlizini maliyyələşdirilmiş bütün banklara təşəkkürümü bildirmək istəyirəm. Ümid edirəm ki, onlar həmçinin bizim yeni planlarımızın həyata keçirilməsi, xüsusilə də trans-adriatik boru kəmərinin genişləndirilməsinə də maliyyə dəstəyi verəcəklər. Həmçinin biz TANAP-ın genişlənməsi haqqında da düşünə bilərik. Çünki mən artıq dediyim kimi Azərbaycan qazına tələbat artır. Potensial var. Siyasi iradə var. Beləliklə, biz təbii qazın nəqli ilə bağlı infrastruktur imkanlarımızın potensial tələbatın səviyyəsinə gətirilməsi üçün vaxt itirməməliyik. Burada yalnız TAP deyil, həm də Cənubi Qafqaz boru kəməri
və TANAP-la sürətli qaydada genişləndirilməlidir və biz bunun üzərində çalışırıq. Bundan əlavə, mən Azərbaycan və Avropa Komissiyası arasında məhsuldar əməkdaşlığı qeyd etmək istəyirəm. Bu da Cənub Qaz Dəhlizi layihəsinin icrasında vacib rol oynayır və gələcək planlarımızın reallaşdırılmasında da mühüm rol oynayacaq. Biz bununla bağlı Avropa Komissiyası ilə daim təmasdayıq və cari ilin fevral ayının əvvəlində Bakıda Avropa İttifaqının enerji məsələləri üzrə komissarı və bizim energetika naziri arasında aparılmış müzakirələr nəticəsində biz Avropa İttifaqı və Azərbaycan arasında enerji dialoqunu yaratdıq. Gündəlik olduqca genişdir. Bura neft və qaz kimi ənənəvi sahələr daxildir. Bununla yanaşı elektrik enerjisi, bərpa olunan enerji, hidrogen və enerjinin səmərəliliyi məsələləri də gündəmdədir. Hesab edirəm ki, geniş spektrli mövzular və bu məsələlərdə fəal əməkdaşlıq bizə imkan verəcək ki, ixrac üçün daha çox qaz həcmlərimiz olsun. Çünki bizim gündəlikdə duran növbəti planımız və bu sahədə artıq işlər görülür. Yenilənən enerjidir. Bu sahədə Azərbaycan çox gözəl nəticələr nümayiş etdirir. Çünki biz artıq özümüzü etibarlı ölkə olaraq təsdiq etmişik. O ölkə ki, öz öhdəliklərinə hörmət edir. Qeyd etmək istəyirəm ki, hasilatın pay bölgüsünə dair 1994-cü ildə xarici şirkətlərlə imzalanmış ilk sazişdən bu günə qədər müqavilələrdə bir söz belə dəyişdirilməyib. Bu isə bizim mövqeyimizin təzahürüdür. Biz öz öhdəliklərimizə hörmət edirik və tərəfdaşlarımızdan öz öhdəliklərinə hörmət etməyi gözləyirik. Beləliklə, etibarlılıq vacib faktoruydu. İkinci məsələ əlbəttə ki, Azərbaycanda olan siyasi və iqtisadi sabitlik və neft, qaz və elektrik enerjisi ilə bağlı infrastrukturun yaradılmasında gözəl nəticələrimizdir. Yeri gəlmişkən, Azərbaycan yalnız neft və qaz deyil, eyni zamanda elektrik enerjisi ixrac edən ölkədir. Nəhəng potensial və təcrübə bütün bu faktorlar mühüm enerji şirkətlərini cəlb etməyə və yenilənən enerjiyə investisiya yatırmağa imkan verib. Bu il biz artıq dünyanın aparıcı enerji şirkətləri olan Aqva Power və Mastar şirkətləri ilə iki təməl qoyma mərasimi keçirmişik. Hazırda biri günəş, digər isə külək olmaqla iki elektrik stansiyası inşa olunur ki, onların birgə istehsal gücü 470 megavatdır. Gələn il bu iki stansiya istifadəyə veriləcək və bu yalnız başlanğıcdır. Çünki biz artıq yenilənən enerji ilə məşğul olan bir çox aparıcı enerji şirkətləri ilə fəal danışıqlar mərhələsindəyik. Xəzər dənizinin nəhəng potensialı var və artıq bu hesablama aparılıb. Mənə verilən məlumat əsasən, Xəzər dənizinin Azərbaycan sektorunun potensialı 150 min megavat təşkil edir. Yəni, bu nəhəng həcmdir. Eyni zamanda, ikinci Qarabağ müharibəsi nəticəsində işğaldan azad olunmuş ərazilərdə, xüsusilə də Kəlbəzər və Laçının potensialının 9-10 min megavat olduğunu hesab edirik. Burada söhbət külək və günəş enerjisindən gedir. Bura hidroelektrik enerjisini əlavə etsək, hansı ki onun da böyük potensialı var. Bura daha 1000 megavat və ya artıq güc əlavə etmək olar. Bütün bunlar bizim hökumətimiz tərəfindən ciddi şəkildə nəzərdən keçirilir və bərpa olunan enerjiyə nə qədər çox sərmayə qoyulacaq, bir o qədər qaza qənaət ediləcək və ixrac olunacaq. Bu təbiidir. Beləliklə, bütün bu faktorların vəhdəti, o cümlədən enerjinin səmərəliliyi və bizim şəbəkəmizdə itkilərin aradan qaldırılması Azərbaycandan olan qaz ixracının artırılması ilə nəticələnəcək. Bu bizim hədəfimizdir və əminəm ki, biz buna nail olacaq.
Çünkü bugünə dək planlaşdırdıqlarımızın hamısı reallaşıb. Yalnız neft və qaz sahəsində yox, hökumətimiz bütün planlarına nail olub. Biz bütün planlara maksimal dərəcədə səmərəliliklə nail olmuşuq. Ənənəvi Xəzər neft-qaz sərgisi və konferansı və Bakı enerji həftəsi çərçivəsində bütün bu vacib məsələlər müzakirə ediləcək. Neft təchizatı həcminin artırılması müzakirə ediləcək. Bugün artıq Azərbaycan digər ölkələr üçün vacib tranzit imkanlarını təqdim edir. Bu potensial da maksimum dərəcədə istifadə oluna bilər. Təəssüf ki, bu potensialdan tam istifadə edilməyib bugünə kimi. Təəssüf ki, Azərbaycanın mühüm tranzit ölkəsi qismində potensialı təchizatçılar tərəfindən düzgün qiymətləndirilməmişdi. Hesab edirəm ki, bugün artıq onlar fikirlərini dəyişib, çünki hər kəs anlayır ki, şaxələndirmə enerji təhlükəsizliyinin başlıca faktorlarındandır. Biz isə enerji strategiyamızın həyata keçirilməsinin ilk günündən etibarən şaxələndirmə üzərində çalışmışıq. Bunun nəticəsində bizim şaxələndirilmiş ixrac marşrutlarımız var. Müxtəlif istiqamətə uzanan 3 neft boru kəməri və 4 qaz boru kəmərimiz mövcuddur. Elektrik enerjisi xətləri. Biz 4 qonşu ölkəyə elektrik enerjisi ixrac edirik və Avropaya elektrik enerjisi ixrac etməyi planlaşdırırıq. Biz Zəngəzur dəhlizinin fəaliyyətinə start vermək istəyirik. Bu da yalnız yüklər üçün deyil, elektrik enerjisi üçün mühüm ixrac marşrutu ola bilər. Biz işlərə başlamışıq və bu istiqamətdə investisiya ilə bağlı artıq praktiki addımları atırıq. Beləliklə, hər bir məsələdə şaxələndirmə vacibdir. Bu səbəbdən vaxtilə Azərbaycanın etibarlı tranzit ölkəsi kimi potensialını düzgün qiymətləndirməyənlər fikirlərini dəyişəcəklər. Biz artıq müəyyən ehyamlar görürük və biz buna hazırıq. Biz köməyə ehtiyacı olan hər kəsə yardım etməyə hazırıq. Bunun üçün bizdə siyasi iradə var. Hər zaman bizim siyasətimiz körpülər qurmaqdan və əməkdaşlığı gücləndirməkdən ibarət olub. Bundan əlavə biz zəruri infrastruktura malikik, yeni dəniz limanı, bütün istiqamətlərlə bizi birləşdirən dəmir yolu, avtomobil yolları və hava limanları. Hazırda azad olunmuş ərazilərdə 3 yeni hava limanının inşası davam edir ki, onlardan biri artıq istifadəyə verilib. Beləliklə, Azərbaycan 9 beynəlxalq hava limanına sahib olacaq. Nəhayət, ölkəmizin coğrafi yerləşməsi, yəni neft və qaz sahəsində əməkdaşlıqla bağlı planlar qurarkən Azərbaycanın tranzit potensialı nəzərə alınmalıdır. Burada söylədiklərim beynəlxalq tərəfdaşlarımız üçün də önəmlidir. Burada SOCAR və BP arasında strateji tərəfdaşlığı xüsusi vurğulamaq istərdim. Bizim üçün neft və qaz sahəsində BP strateji tərəfdaş və aparıcı investordur. Və mən çox məmnunam ki, BP bərpa olunan enerji sahəsinə maraq göstərir. Hazırda SOCAR və BP azad olunmuş Cəbrayıl rayonunda 200 megavatdan artıq gücə malik elektrik enerjisi stansiyasının inşasını müzakirə edir və ümid edirəm ki, tezliklə yaxşı nəticələr olacaq. Gələcək planlarımıza gəldikdə onların reallaşdırılması ənənəvi enerji tərəfdaşlarımızın iştirakı olmadan mümkün olmazdı. Biz bu mühüm dövrdə dünyada geosiyasi vəziyyətin bir neçə ay bundan əvvəllə müqayisədə kəskin şəkildə fərqli olduğu bir vaxtda istənilən ölkədən olan hər bir şirkətlə əməkdaşlıq etməyə hazırıq. Burada qeyd etdiklərimin hamısı daxili inkişafımız üçün də çox əhəmiyyətlidir. Enerji faktoru, enerji diplomatiyası və bütün layihələr bizim iqtisadi potensialımızı gücləndirir. Bizə imkan yaradır ki, cəsarətli islahatlarla yanaşır.
neft-qaz sektorundan əldə etdiyimiz gəlirlər iqtisadiyyatımızın qeyri-neft sektoruna yönəldilsin. Biz bunun nəticəsini görürük və diqqətinizə cari ilin bəzi göstəricilərini təqdim etmək istəyirəm. Bu il ümumi daxili məhsul 7,2% artıb, qeyri-neft sektorunda artım 11,5%, qeyri-neft sənayesində artım 15%-dən artıq olub. Bütün bunlar islahatların və topladığımız gəlirlərin yönləndirilməsinin təzahürüdür. Yəni, şaxələndirmə yalnız enerji təchizatına aid deyil. Bu, bizim iqtisadiyyatımızın şaxələndirilməsidir və biz buna nail oluruq. Bugün Azərbaycanda biznes mühiti hesab edirəm ki, tamamilə lazımi səviyyədədir. Və Azərbaycan xarici investisiya üçün olduqca cəlbedici ölkələrdəndir. Dediyim kimi, birincisi bizim neft-qaz sahəsində nəhəng təcrübəmiz var. Biz ənənəvi şirkətlərlə tərəfdaşlığımıza böyük dəyər verdik. Biz heç vaxt imza attığımız müqavilənin bir sözünü belə dəyişməmişik. Biz sürətlə inkişaf edirik və əlbəttə ki, Qarabağda və Zəngəzurda aparılan yenidən qurma işləri bizim iqtisadi potensialımızı artıracaq. Xarici borcumuzun aşağı səviyyədə olması, ümumi daxili məhsulun yalnız 12,5%-ni təşkil etməsi də mümbit iqtisadi şərait yaradır. Biz əlavə kreditlər götürə bilərik, sadəcə bunu etmirik, çünki buna ehtiyac yoxdur. Biz xarici borcumuzu ümumi daxili məhsulun 10% səviyyəsinə salmaq istəyirik və bununla bağlı hökumətə tərəfimdən göstəriş verilib. Bununla yanaşı görsək ki, Azərbaycan üçün vacib olan qlobal əhəmiyyətli layihələr var. Əlbəttə ki, biz ənənəvi tərəfdaşlarımıza, aparıcı maliyyə institutlarına müraciət edəcəyik ki, bizə dəstək olsunlar. Bizim bununla bağlı Cənub Qaz Dəhlizi və digər layihələrdə təcrübəmiz var. Biz bu gözəl tədbir üçün darıxmışdıq və artıq dediyim kimi, bu regionun aparıcı beynəlxalq enerji tədbiridir. Mən bir daha qonaqlarımıza bizim olduqlarına görə təşəkkür edirəm və Bakı Enerji Həftəsinin işinə uğurlar arzulayıram. Sağ olun.